Qarabağ, böyük, əzəmətli, qiymətli torpaq. Havasının, suyunun, təbiətinin əvəz olunmazlığını bilənlər, duyanlar bura üçün köks ötürmüşdü. Bu kiçicik ərazi dünyanın ən qiymətli mücəvvərinə çevrilmişdi. Bu mücəvvəri qorumaq üçün Pənah xan düşmənə göz dağı olacaq qala tikdirəndə Dədə Qorqud dastanlarından süzülən Qarabağdan ilhamlanmışdı. Üzeyir Hacıbəyov dünyaya səs salan bəstələrini yazarkən bu torpağın bülbülündən ilhamlanmışdı bəlkə. Vaqifi, Vidadini, Aşıq Ələsgəri, Xan qızı Natavanı cuşa gətirən xarı bülbülü, başı qarlı Murov dağı, vəngir olmuşdu bəlkə. Xan əmi, Cabbar, Ağabala, bülbül bu torpağın suyundan içməsəydi, belə zəngulələr vura bilməzdi bəlkə. Bu torpaq mənim ulu babalarımın əzəldən bəri yaşadığı yurt yeridir. Qarabağ mənim keçmişim, Qarabağ mənim işıqlı gələcəyimdir. Mən çalışacağım ki, daim öz torpağıma sahib çıxım. Onu dünyaya savaş meydanı kimi yox, yenidən mədəniyyət beşiyi kimi tanıdım.